gün sizə uşaqlar arasında ən çox yayılmış infeksion xəstəliklərdən olan Coxsackie virusu haqqında danışacağam. Əsas xəstəliyin yayılma yolları antisanitarik vəziyyətdən, çirkli qidalar, çirkli su vasitəsilə, çirkli məişət əşyaları ilə təmasla yayılır. Bəzən isə hava damcı yolu ilə də yayıla bilir. Xəstəlik ən çox 10 yaşın altında olan, 10 yaşdan qədər uşaqlar arasında geniş rast gəlinir. Böyüklər arasında da bəzən rast gələ bilirik. Xəstəliyin əlamətləri, deməli, əllərin içərisi, ayaqların iç hissəsində, ağız ətrafında, ağız içində, əsnəkdə, seyirli qişalarda xüsusi tipik səpkilər olur və yanaşı olaraq cinsəl bölgələrdə də səpkilərə rast gəlmək olur. Xəstəlik yüksək temperatur, 39-40 dərəcəyə qədər qalxan yüksək temperaturlar müşahidə olunur. Ürək bulanma, qusma, diareya, qarında şiddətli ağrılarla özünü göstərə bilir. Belə əlamətlər digər xəstəliklərlə bəzən qarışıq salmaq olar. Xəstəlik vaxtında aşkarlanarsa ağırlaşmalar olmaz. Xəstəliyin hansı ağırlaşmaları ola bilər? Coxsackie virusu zamanı vaxtında müalicə, yardım olunmazsa, beyin ağırlaşması olaraq meningit, ürək əzələrini zədələnərsə miokardit və qaraciyərdə hepatit əlamətləri ağırlaşma kimi müşahidə oluna bilər.